Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 1986-cı ildə Niyaməddin müəllimi Gəncədə baş tutan konsertində bir fanatı bıçaqlamışdı. Bir az xəbər verir ki, bu sözləri ARB TV-nin həmin zaur verilişinin qonağı müğənni Xuraman Şuşalı xalq artisti Niyaməddin Musayev haqqında danışarkən deyib. Xalq artisti Niyaməddin Musayev isə məsələyə münasibət bildirərəkən qeyd edib ki, həmin şəxsin evində özünün şəkilləri, diskləri tapılıb Allah şəfa versin, amin, amin.